Füsal, xoş gördük sizi. Xoş gəlibsiz. Bir biznes adamı ilə, bizneslə məşğul olan şəxsdən söhbət edəndə, ümumiyyətlə, sualları düşünəndə, yəni 1000 dəfə düşünmək lazımdır. Çünki bizneslə məşğul olanlar fərqli düşüncəyə və fərqli müşahidə etmə qabiliyyətinə malikdirlər. Gəlin belə başlayaq. Siz bizneslə məşğulsunuz, amma bundan öncəki fəaliyyət maraqlıdır. Hansı ki, biznesə olan, biznesə qədər olan dövr. Deməli, bilirsiniz ki, mənim ali təhsilim, hüquq üzrə ali təhsil almışam. Bakalavr və magistr təhsilimi Çin Xalq Respublikasında hüquq üzrə təhsil almışam. İlk öncə, təbii ki, hüquq ixtisasını seçən zaman mən də fikirləşirdim ki, gələcəkdə bu istiqamətdə fəaliyyət göstərəcəm. Ona görə ilk iş fəaliyyətim dövlət strukturları, ictimai sektorda olmuşdu. Çində təhsil aldığım müddətdə bir şey öyrəndim ki, sizin də qeyd etdiyiniz kimi, iqtisadi baxımdan, biznes baxımdan insanlar fərqli düşünürlər və mən qərara gəldim ki, əgər mən Çində təhsil almışamsa, növbəti həyatımı, iş fəaliyyətimi Çinlə bağlı davam elətdirim və buna görə də biznes həyatına belə deyək, qoşulduq və artıq 10 ilə yaxın bir zamandır ki, bizneslə məşğul oluruq. Çin demişkən, nəyə görə məsələn, o ölkəni seçdiniz, oradakı bu bizneslə bağlı işləri seçdiniz? Hələ orta təhsil alan zaman tez-tez eşidirdim ki, 2017-2020-ci illərdə Çin dünya iqtisadiyyatının lider ölkələrdən birinə çevriləcəkdir. Və bu arzu, bu istək, maraq, təbii ki, Çin mədəniyyətinə olan maraq məni Çinə təhsil arxasına göndərdi. Çində təhsil aldığım müddətdə daimi axtarışdaydım, daimi insanlarla görüşürdüm, Çinli iş adamlarla söhbət edirdim və görürdüm ki, Çində iş qurmaq, iş həyatına başlamaq daha rahatdır. Və elə oldu ki, mən də özümü bu sahədə sınadım və demək olar ki, ilk işimizdən bugünə qədər bütün işlərimiz Çinlə bağlıdır və düşünürəm ki, gələcəkdə də bu istiqamətdə işlərimiz davam edəcək. Biznes, necə oldu ki, bizneslə məşğul olma qərarına gəldiniz? Çünki biznesi düşünən biri hər hansı bir yatırım etmək üçün müəyyən bir məbləğ lazımdır, bir komanda lazımdır, peşəkar. Düzü desəm, bu sahəyə başlamamışdım. Əvvəl dediyim kimi, tamam başqa fikirlərim var idi, hansı ki, o istiqamətdə də təhsil almışdım. Orada təhsil alan zaman müəyyən vaxtlarda tərcümə işlərinə məşğul olduq. Azərbaycandan gələn Çinə gələn iş adamlarına tərcümə xidməti göstərirdik. Və günlərin bir günü elə oldu ki, bu iş adamlarla orada olan zaman zavod və fabriklər mənə təklif elədilər ki, gəl sən bizim Azərbaycandakı məhsulların satışına məşğul, bizim nümayəndəmiz ol. Və bu müddətdə hansı ki tərcüməcilikdən müəyyən bir əlimdə artıq vəsait var idi. Bu vəsaiti də onlarla birlikdə işə qoyduq və beləcə ilk işimizə başladıq. Tam səmimi deyim, 2 il ərzində biznesi yalnız bir nəfər olubdur. Bu mənim özüm olmuşam. Həm logistikasını, həm malların alınması, malların yola salınması, bütün işlərlə özüm məşğul olurdum. Bir müddət keçdikdən sonra işimiz tam formalaşdıqdan sonra ofisimiz yaratdıq, daha sonra komandamız formalaşdı. Bugün artıq həm Azərbaycanda, həm Çində ofislərimiz fəaliyyət göstərir. Demək olar ki, Azərbaycana idxal olunan, Çindən idxal olunan məhsulların, xüsusən tikinti materiallarının əsas idxalçı şirkəti bizim şirkətdir. Ümumiyyətlə, nə qədər məbləğlə biznesə başlamışsınız? Belə deyək də, tərcümə işi gündəlik tərcümədən asılı idi. İlk qazancımızın harca 2 ay ərzində təxmini rəqəmlər 2500-3000 dollarla qazanc əldə eləmişdik ki, bu qazancımızın hamısını yatırdıq. Çox önəmli bir nüansı qeyd etmək istəyirəm ki, 2 il ərzində biznesdən qazandığımız bir məbləğin bir qəpiyinə belə əlimiz dəymədi. Bildiyiniz kimi, bank sistemində transaksiyalar həyata keçirilir. Mənə hərdən evdən və yaxud dostlarım pul üçün müraciət edəndə, mən dedim ki, mənim əlim heç bir zaman pula dəymir. Mən
Hələ nə qədər pul oldu, pulum olduğunu bilmirəm. Çünki bütün tranzaksiyalar bank üzərindən gedirdi və gəlirin hamısını işə yatırırdıq. Və 2 ildən sonra artıq baxdıq ki, hesablarımızda normal vəsaitlər əmələ gəlibdi və başladıq öz işimizi çox sahəli şəkildə inkişaf elətdirməyə. Bax, deyirsiniz ki, 2500-3000. Bu biznesə başlayanlar üçün fərqli biznes növləri varsa, o bütün biznesə aid ola bilməz də 2000-dən başlamaq. Eləsi var ki, 5000-dən başlaya bilər. Yəni, müxtəlifdir. İndi siz hansı biznesinə məşğulsunuzsa? Bizim, belə deyək də, biz əsas işimiz, ilkin olaraq əsas işimiz konsalting şirkəti idik. İş adamlarına konsultasiya verirdik və onların Çində mallarının inspeksiyasında məşğul olurduq. Yəni, bunun üçün çox ciddi bir rəqəmlərə ehtiyac yox idi. Bunun üçün əsas nə idi? Çin şirkətlərlə düzgün müqavilələr imzalamaq, malları vaxt-vaxtında təhvil alıb, yoxlanış həyata keçirib onları Azərbaycana göndərmək idi. Mən bu işləri başlayan zaman bir müddət sonra logistika şirkətini qurdum. Logistika şirkətində artıq müəyyən bir vəsait tələb olunurdu. Çünki orada ayrıcə bir ofis götürməlisiniz, işçilərin saxlanılması, gəmi şirkətinə depozitin yatırılması. Elə oldu ki, belə deyək, o 2008-2010-cu illərdə biz ilk uğurlarımızı əldə elədik. 2008-2010-cu illərdə bir balaca da bazarda boşluqlar var idi. Hansı ki, bugünlə müqayisə edəndə dünyada iqtisadi durum stabil deyildi, krizis dönəmi idi. Ancaq mən xatırlayıram ki, Azərbaycan bazarı Çin bu krizisi hiss eləmədi. Və Çinlilər hər zaman bizə deyirdilər ki, 2008-2009-cu il dünyada biz sifariş almırıq, amma Azərbaycandan sizin daimi sifarişləriniz var. Biz həmin o krizis dönəmində çox uğurlu addımlar ataraq şirkətimizi 2-3 istiqamətdə yönləndirə bildik. Burada ilk başladığımız konsultasiya işi idi, inspeksiya işi idi, logistika işini qurduq. Sonra 2010-cu ildə mən şirkətdən ayrılası oldum. Təbii ki, şirkətin bütün səhmləri özümə aid idi. Mən şirkəti təhvil verdim başqa bir insana ki, mən istiqamətimi dövlət işində görmək istəyirəm. Təzədən 2014-cü ildə isə şirkəti devralıb inkişaf elətdirməyə başladıq. Ümumiyyətlə, biznesə təsir edən amillərdən biri krizisdir, ən böyük. Və ikincisi də düşünürəm ki, bilirsiniz ki, bu yaxınlarda hansı ki, koronavirusu yayıldı. Bax, o, məsələn, düşünürük ki, bu sağlamlıqla bağlıdır, bu xəstəliklərlə bağlıdır, amma birbaşa biznesə təsir edən amillərdən biridir. Hansı ki, birbaşa siz də onlarla çalışırsınız ölkə olaraq. Bu necə təsir göstərdi? Tamamilə doğru vurğuluyorsunuz. Deməli, bu xəstəliyin özünü artıq krizis adlandırırlar. Çində virus krizisi deyirlər. İqtisadiyyatın bütün sahələrinə, xüsusən də Çindən iş görən bütün dünya ölkələrinə təsir edir. Elə bir ölkə də yoxdur ki, elə bir dövlət yoxdur ki, Çindən bu və ya digər şəkildə bir ticari bağlantısı olmasın. Bu baxımdan bu krizis bütün dünya ölkələrinə təsir edəcəkdir. Bizim işimizə Azərbaycana idxalçı şirkət olaraq xüsusi təsirini göstərir. Çünki artıq Çin zavod və fabrikələri krizlə əlaqədar işə gec başlayırlar. Sifarişlərimiz gecikir. Mən düşünürəm ki, yaxın zamanda 15-20 gün ərzində əgər vaksin və yaxud da ki, virus krizisinin qarşısı alınmasa, Azərbaycan bazarına da çox ciddi təsirləri olacaqdır. Bu ilk növbədə mal qıtlığına səbəb ola bilər. Çünki bildiyiniz kimi, Azərbaycanla Çin arasında 2 milyarda yaxın mal dövriyyəsi vardır ki, bunun əksər hissəsini, 60%-dən yaxın bir hissəni idxal üzərindədir. Mal qıtlığı yaranarsa, Çində fabrik və zavodlar təchizatı gecikərsə, təbii ki, Azərbaycan bazarına təsiri olacaqdır. Eyni zamanda Çin dünyada xam malın ən çox istifadə edən ölkələrdən biridir. Burada da əsas xam mal neftdən söhbət gedir. Neftin qiyməti bununla bağlı sürətlə düşür. Bu da Azərbaycan iqtisadiyyatına təsirsiz ötüşməyəcəkdir.
məsələn, tək bizlə dövlət olaraq çalış, ölkə olaraq çalışmırlar da. Yəni ümumilikdə biznes olaraq düşünsək, iqtisadiyyatı düşünsək, Çin birinci yerdə sayılır da. Amerika ilə baş-başa gəlir. Məsələn, əgər bunun qarşısı alınmasa, nələr baş verə bilər? Uzun müddətli qarşısı alınmasa. Bunun qarşısı alınmasa, bir az öncə qeyd etdiyim kimi, Çin dünya ticarət zəncirində təchizatçı rolunu oynayır. Yəni, dünyanın bütün ölkələrində Çin markası, Çin istehsal elədiyi məhsullar üstünü təşkil edir. Bu istər inkişaf etmiş ölkələr arasında olsun, istərsə də inkişaf etməkdə olan ölkələr arasında. Biz nəzər salsaq, yalnız Amerika ilə Çin kimi dövlətin arasındakı ticarət dövriyyəsinə bizə rəqəmlər aydın şəkildə göstərir ki, bu illik planda 75 milyardlıq bir dövriyyədən söhbət gedir. Yəni, bu o deməkdir ki, bu iqtisadi kriziz nəinki Çin iqtisadiyyatına, Amerika kimi inkişaf etmiş bir ölkənin də iqtisadiyyatına təsir edəcəkdir. Hətta Amerikada olan kənd təsərrüfatı məhsullarının ittifaqı bununla bağlı artıq Trumpa etirazını bildirmişdir ki, əgər Çin bizdən kənd təsərrüfatı məhsulları idxal eləməsə, bizim iqtisadiyyatımızda çökmələr baş verəcəkdir. Bu, eyni zamanda, dediyim kimi, neftdən asılı olan ölkələrin hər birinə çox ciddi şəkildə təsir edəcəkdir. Bu günləri OPEC plus ölkələri bununla bağlı ən qısa zamanda toplantıya çağırıblar. Sadəcə, Rusiya bununla bağlı etirazını bildirir. Onların neftin 47-45 dollara qədər enməsi proqnozlar var. Əgər belə bir hal baş verərsə, 2014-2015-ci ildə baş vermiş ekonomik krizisin ən pik həddi yəqin ki, 2020-ci ildə özünü göstərəcəkdir. Bununla yanaşı, mən düşünmürəm ki, bu krizis uzun çəkəcəkdir. Çünki burada artıq bir və ya iki ölkənin yox, bütün dünya iqtisadiyyatının zərər görməsindən söhbət gedir. Burada həm İdxal, ixrac, həm əmtə, həm birjalar. Bildiyiniz kimi, dünyanın bir çox qlobal şirkətləri Çində fəaliyyət göstərir. Bura Tesla-nı aid eləmək olar, bura Apple-ı aid eləmək olar, Toyota-nı aid eləmək olar. Bunlar da artıq öz zavodlarını, Çində olan zavodlarını bağlayıblar və bu da onların indekslərinin aşağı düşməsinə nəticələnib. Siz düşünürsünüz, məsələn, bu virus, məsələn, təxribat xarakterli ola bilər, hansı ki, biznesin çökməsi ilə bağlı? Burada, deməli, yanaşmalar müxtəlifdir. Şəxs olaraq bunu dəyərləndirmək bir balaca çətin olur. Ancaq maraqlı insanlar, maraqlı dövlətlər vardır ki, hansı ki, bunu bu yaxınlarda Çinin Xarici İşlər Nazirinin sözcüsü də qeyd elədi ki, necə ola bilər ki, krizis baş verəndə biz karantini elan edədiyimiz günün səhərsi Amerika artıq öz qapılarını Çinli turistlərə bağladı. Yəni, bu bir balaca real görünmür. Yəni, burada Amerika və digər Çini istəməyən dövlətlər təbii ki, bundan süni şəkildə istifadə edirlər. Adi informasiya müharibəsi gedir, bunu media çox fərqli şəkildə yansıdırlar. Burada məqsəd təbii ki, Çinin iqtisadiyyatına zərbəni vurmaqdır. Çinlilərin fikrincə isə, təbii ki, burada bir mənalı sürətdə, mən öz fikrim yox, Çinlilərin fikrini deyirəm, bir mənalı sürətdə qeyd edirlər ki, Amerikanın əli vardır. Çünki Amerika iki dəfə cəhd elədi Çinlə iqtisadi müharibədə həm embargolar qoysun, həm idxala əlavə rüsumlar qoysun, bunlara nail ola bilmədi. 2020-ci ilin məhz yanvar ayının 15-də iki ölkə arasında iqtisadi müharibə sonlandı. Üstündən 15 gün çəkdi ki, bu problem bir üzə verdi. Yəni, Çinlilərin fikrincə burada bir mənalı sürətdə Amerikanın əli vardır. Biz istəmişkən, sırf biz bu dəqiqə məşğul olduğumuz biznes hansı biznesdir? Bu dəqiqə məşğul olduğumuz biznes Çindən Azərbaycana tikinti materiallarının, xüsusən də istilik sistemindən bağlı məhsulların idxalıdır. İdxalı. Bəs indi bu prosesdə necə olacaq? Hələ ki, gözləmə mövqeyindəyik. Əslində, bir şeydə xüsusi qeyd etmək istərdim ki, yanvar ayının sonu, fevral ayının dəqiq rəqəmləri desək, yanvar ayının 15-də Çində artıq
iş yekunlaşmışdı. Bu Çinin yeni ilə əlaqədar idi. Və biz də bir iş adamı olaraq fikirləşmişdik ki, əgər bunlar növbəti işə fevralın ortası gələcəklərsə, biz stok durumumuzu normal bir şəraitdə, normal bir vəziyyətə gətirməliyik. Bugünkü durum üçün stok durumu, yəni bizim anbarda kifayət qədər məhsulumuz da var. Belə deyək, satmaq imkanlarımız da var və bizim kimi də digər şirkətlərdə bu hal normaldır. Ancaq bundan sonraki durum, çünki Çində normalda fabriklər fevral ayının 3-də işə başlamalı idilər. Bazarların açılmaq müddəti fevral ayının 5-i idi. Artıq bu müddət ayın 20-sinə uzanıbdır. Fabrikələr isə onu 15-i arasında hələ ki dövlətdən belə deyək, məktub gözləyirlər ki, nə zaman istehsala başlaya bilərlər. Əgər istehsal müddəti gecikərsə və fabrikalar işə çıxmarsa, təbii ki, biz alternativ olaraq digər bazarlara üst tutmalıyıq. Bizim idxalımız yalnız Çindən deyil, biz eyni zamanda Türkiyədən, Şərqi Avropa ölkələrindən də məhsullar idxal edirik. Əsas təbii ki, üstünlük Çin bazarı idi. Düşünürəm ki, bu krizisdən Çinlilərin özünün bir atasözü var ki, deyimi var ki, onlar krizisi Veyci adlandırırlar. Eyni zamanda şansı Cihui adlandırırlar. Yəni, səslənmədə də göründüyü kimi, hər iki sözün tərkibində Ci sözü vardır. Yəni, bunlar deyirlər ki, hər bir krizisi şansı çevirmək olar. Bu günləri Şərqi Avropa ölkələridir, Türkiyə kimi ölkələr artıq bu krizisi özləri üçün bir şansa çevirmək ərəfəsindədirlər. Biz də məcbur şəkildə artıq Çin bazarına yox, Türkiyə və Şərqi Avropa bazarına üstünlük verəcək. Məsələn, oradakı mallar, deyirsiniz, bir neçə ölkələrdən gəlir də mallar. Azərbaycanda hansı mağazalara mı gedir, məsələn, göndərilir, yoxsa sırf fərdi olaraq mı təşkil olunur onların işləri? Realizasiyası. Bizim şirkətin əsas işi Çindən məhsulları Azərbaycana idxal eləmək və topdan olaraq şəbəkələrə paylamaqdır. Biz Azərbaycanda belə deyək, heç bir satışa qarışmırıq. Bizim sadəcə buradakı partnyorlarımız vasitəsilə satışlar həyata keçirilir. Biz əsas olaraq topdan Azərbaycana idxal məhsulları idxal edirik və ondan sonra bunun realizasiyasından buradakı partnyorlarımız məşğul olur. Mən bir şey qeyd etmək istərdim ki, Çindən gələn məhsullar, Çin dedikdə belə deyək, məhsulların keyfiyyətsizliyi biraz insanların ağlında qalır. İnsanlar fikirləşirlər ki, Çindən idxal olunan məhsulların hər biri keyfiyyəti aşağıdır. Lakin bu heç də belə deyil. Bu firmanın strategiyasına, firmanın planlanmasına uyğun həyata keçirilir. Yəni bizim firmanın şəxsən mənim düşüncəmə görə biz ucuz məhsullarla deyil, Çinin normal brend mallarını Azərbaycana idxal eləməklə daha yaxşı həm Çin məhsullarının tanıtımını həyata keçiririk, həm də ki belə deyək, biznesimizdə daha uğurlu addımlar atırıq. Çünki ucuz məhsul Azərbaycana idxal olunan zaman onun bizim idxal elədiyimiz məhsulların servis problemi vardır. Yəni biz idxaldan sonra bu məhsulları servisinlə də özümüz məşğul olduğumuza görə, cavabdeh şəxs biz olduğumuza görə biz istəyirik ki, normal məhsulları Azərbaycana idxal edək və bundan sonra onların servisində bir çətinlik çəkməyək. Hal-hazırda şirkətiniz hansı astanadadır, məsəl üçün? Sırf məhsullarınız bundan ibarətdir, yoxsa məsələn, irəlidəki planlarla bağlı dəyişiklik? Deməli, şirkətimiz hal-hazırda idxalla yanaşı logistika bölümü fəaliyyət göstərir. Eyni zamanda brokerlik xidməti həyata keçirir. Bu həm Azərbaycanda, həm də Çində brokerlik xidməti fəaliyyət göstərir. Bizim hal-hazırda Azərbaycanla yanaşı, dediyim kimi, Çində ofisimiz fəaliyyətlərdir. Çinin İvu şəhərində bizim əsas ofisimiz yerləşir. Bununla yanaşı Şəncən şəhəri deyilən bir şəhərdə bizim logistika ofisimiz fəaliyyət göstərir. Təbii ki, planlarımız və işimiz bununla yekunlaşdırmaq istəmirik.
Biz ən böyük istəyimiz və ideyamız odur ki, Çinin qabaqcıl şirkətlərini Azərbaycana dəvət edək və burada istehsal sahələri açaq. Əgər bu gün istehsal sahələri olsa, istehsal sahələrini biz artıra bilsək, hətta bu kimi viruslar, biraz öncə qeyd etdiyimiz virusların belə təsiri bizim iqtisadiyyata olmayacaqdır. Əksinə, istehsal məhsullarımız Çinin Avropadakı payını tam əvəz edə bilərlər. Düşünün, əgər istər bu Çin şirkəti olsun, istər bir Avropa şirkəti olsun, Azərbaycanda hər hansı bir istehsal elədiyi məhsulu Avropa bazına rahat şəkildə, eləcə də Rusiya bazına rahat şəkildə sata bilər. Bizim şəxsən mənim strategiyam bundan ibarətdir ki, 2020-ci ildə Azərbaycanda yaradılmış iş adamlarına yaradılmış, sahibkarlara yaradılmış şəraitdən istifadə edərək 2-3 Çin şirkətini Azərbaycana dəvət edin və onların burada istehsal xətlərini deməli yaradaq. Burada məqsədimiz nədir? Məsələn, bəzi məhsullar vardır ki, Çindən birbaşa Avropaya və Rusiyaya istehsal idxal olunan zaman onlara tam fərqli bir rüsum tətbiq olunur. Ancaq Azərbaycandan bu məhsullar idxal olunarsa, burada tam fərqli rüsumlar olacaqdır. Eyni zamanda burada bir özümdə bir sosial məsuliyyət də hiss edirəm ki, bu qədər Çində yaşamış və fəaliyyət göstərən bir iş adamı olaraq mütləqdir ki, bu istehsal xətlərini Azərbaycanda qurub, Azərbaycanda işsizliyə bir töhfə verək, fabrikamızda Azərbaycanlı iş adamlarından birlikdə mütəxəssisləri dəvət edək, müxtəlif bölgələrdə fabrikalar açaq ki, həmin zonada Azərbaycan belə deyək, xalqı faydalansın. Baxın, Azərbaycandan da artıq, Azərbaycanda ümumiyyətlə biznes sahəsində harada boşluqlar var? Azərbaycanda iqtisadiyyat sahəsində boşluqlar, biznes sahəsində boşluqlar yetərincədir. Sadəcə bir nüansı qeyd etmək lazımdır ki, Azərbaycan əhali sayına görə 10 milyonluq bir əhaliyə nəzərdə alsaq, bunun 7 milyonu gündəlik 3 milyonu deyək körpələr və az yaşlılardır. 7 milyona bir xitab eləmiş bir bazardır. Bunu biz müqayisə edəsək, Çinin bəlkə də ən kiçik şəhərlərlə müqayisə olunası bir bazardır. Bu boşluqlar nə qədər çox olsa da, sadəcə Azərbaycanda hesablamalar dəqiq aparıldığı zaman ortaya bir həqiqət çıxır ki, istehsal eləyəcəyiniz məhsulun Azərbaycanda real alıcısı çox azdır. Ona görə istər bir fabrika quran zaman, istər bir hər hansı bir işi başlayan zaman biz bazar araşdırmasında yalnız Azərbaycan bazarını nəzərdə tutmuruq. Ətrafda Rusiya, İran, Gürcüstan kimi bu ölkələrdə araşdırmasını aparırıq ki, istehsal edəcəyimiz hər hansı bir məhsulu biz gələcəkdə bu ölkələrdə necə sata bilərik. Bazardakı boşluqlar, dediyim kimi, xam malı yerli olan istənilən bir məhsulu bir istehsal edəsək, bu uğur qazanmaq olar. Və burada Gömrük Komitəsi də bu işdə artıq sahibkarlarla birlikdədir. Artıq Azərbaycanda istehsal olunan məhsullar, əgər xaricdə gətirilərsə, çox fərqli bir rüsumların Azərbaycana idxal olunur. Bazar demişkən, ən güclü bazar, ən güclü bazar hansı ölkənin bazarına demək? Ən güclü bazar Çinin bazarıdır. Biz hər zaman fikirləşirik ki, əgər Çinə adi bir, belə deyək, loru dillə desə, çöp də sala bilsə, biz milyoner və yaxud da milyarder olmağa ehtimalımız var. Çünki düşünün, 1 milyard yarımlıq bir insana xidmət edəcək bir bazara hansı da bir məhsul çıxardırıq. Bu məhsul fərqi yoxdur. Uğurlu bir məhsul olmasa belə, düşünün ki, ən azından bir 100-150 milyonluq əhali o məhsuldan istifadə edəsə və üzərində çox az marja belə olsa uğur qazanmaq olar. Çin bazarının böyüklüyünü tək biz demirik. Çin bazarı çox böyük bazardır. Bunu Amerika iqtisadiyyatçıları deyir, bunu Yapon və Koreya iqtisadiyyatçıları deyir və ona görə də həmin ölkənin iş adamları əsas yatırımlarını bu günləri Çində edirlər. Sadəcə biz iPhone-u, Apple şirkətinin məhsulunu
biz götürsək, Apple-ın ən böyük satışı Çin bazarındadır. Tesla maşınlarının ən böyük satışı Çin bazarındadır. Bunun səbəbi odur ki, həm insan faktoru var, həm də ki, Çin iqtisadi cəhətdən son 10 ildə sürətlə inkişaf elədi və insanların yaşayış tərzi çox yüksək oldu. İstər burada əmək haqları, istər dövlət tərəfindən verilən sosial müavinətlər Çinin dünya iqtisadiyyatında qlobal bir ölkə çevirdi. Bununla yanaşı Avropada bu tendensiyanı görmək mümkün deyil. Çünki Avropa artıq oturuşmuş bazardır və ona görə də Avropanı köhnə bazarı adlandırırlar. Avropada artıq belə deyək, hər bir şey öz yerindədir. Avropanı insanı təəccübləndirmək üçün artıq məhsullar demək olar ki, yox dərəcəsindədir. Açıq bazar isə bugün Çindir, Çini takib edir Hindistan. Bugün Hindistan əgər bu tempdə inkişaf edərsə və Avropa və Amerika Çinlə bu iqtisadi müharibə davam edərsə, yəqin ki, yaxın 10 ildə yatırımlar hamısı Hindistan bazarına olacaqdır və bu da Hindistanı daha da inkişaf elətdirəcəkdir. Biznesdə ilk nəyə diqqət etmək lazımdır? Məsələn, mən bir bizneslə məşğul olmaq istəyirəm. İlk olaraq nədən başlamalıyam və nəyə diqqət etməliyəm? Biznesdə ilk öncə düzgün düşünmək, qərar vermək qabiliyyətin olmalıdır və statistik dəyərləndirməni çox düzgün eləməlisən. Əgər siz hər hansı bir ingilis şirkətindən işə başlasanız, ingilis şirkətlərinin ilk istəyi sizdən statistik rəqəmlərdir. Yəni, məsələn, Azərbaycanda nəyinsə istehsalını qurmaq istəyirlərsə, bunlar mütləqdir ki, istehsalın statistik dəyərini almalıdırlar. Bu məhsula Azərbaycanda tələbat nə qədərdir, bu məhsulun gömrükdən keçmə rəqəmlər nə qədərdir. Yəni, statistik dəyər çox önəmlidir. Statistikdən sonra isə bazar araşdırması. Bütün bizneslərin əsasında bazar araşdırması durur ki, bazar araşdırması nə qədər uğurlu olarsa, gətirəcəyiniz və yaxud da ki, istehsal edəcəyiniz məhsulun o qədər uğurlu olma ehtimalı var. Ən lazımsız məqam isə hisslərdir. Biznesdə hisslərlə davranmaq olmaz. Biznes hisslərə qapanıb iş görmək, kimsə uğur qazandı, o hisslərə qapanıb mən də uğur qazanıram deyiləcək bir addımlar həmin iş adamının və yaxud da sahibkarın belə deyək, sonu deməkdir. Dediniz, hisslərlə iş görmək olmaz. Bəs birdən biznes adamı bu siz dediyiniz səhvi etsə, nələr baş verər? Mən düşünürəm ki, bu hisslərlə addım atsa, təbii ki, uğursuzluğa düşər olacaqdır. Təbii ki, milyarder milyoner olacaqdır. Və hərdən bir dostlar arasında sual verirlər ki, filan kəsin bu qədər pulu var idi, amma milyoner oldu. Ziyan elədi, milyoner oldu. Burada unutmaq lazım deyək ki, o milyarder idi, milyoner oldu. Amma normal iş adamları, hansı ki, hisslərlə yaşayacaqlar, hisslərlə biznes quracaqlarsa, onlar bir və iki ildən sonra o işlərdən əl çəkəcəklər. Daha doğrusu, məcbur olacaqlar ki, geri çəkilsinlər. Bir məqamda qeyd etmək istərdim ki, bizneslə sizin də doğru vurguladınız, biznes düşüncəsi olan insanların məşğul olmağı daha məqsədə uyğundur. Tutaq ki, tez-tez rast gəlirik, siyasətlə məşğul olan insanların, ictimai sferada olan insanların biznesə cəhd eləməkləri və gələcəkdə növbəti 1-2 ildə uğursuzluqları, sonra onların belə deyək, özlərinə, psixologiyasına təsir edir, öz normal həyatlarına təsir edir. Normal qəbul edirəm vaxtı ilə siyasətlə və yaxud da ictimai sektorda olan insanın sonradan bizneslə məşğul olmağını. Amma bu ikisini paralel şəkildə həyata keçirsəm, orada ikisindən birində uğursuzluq olacaqdır və bu uğursuzluq böyük ehtimalla biznes sahəsində olacaqdır. Son, məsələn, elə adamlar var ki, ümumiyyətlə, biznesin texnikası, biznes nədir bilmir. Amma hansı ki, bu məişət dilində deyirlər, Alverlə məşğul olub, hər hansı bir kiçik mağaza ilə başlayıb, amma onda biznes çox uğurlu alınıb, hər zamanda uğurlu gedir.
O insanlar Elə insanlar, ümumiyyətlə Azərbaycan insanına baxsaq və dünyada demək olar ki, bir çox ölkələrin bu istər Çin bazarında, istərsə Rusiya bazarında, hətta Ərəb ölkələri bazarında da qəbul edirlər ki, Azərbaycanlılar doğulan zaman sizin dediyiniz kimi alverçi doğulublar. Bu deyim var. Və günlərin bir günü mən sizə bir məqamı qeyd edeyim. Onlar da 2 il bundan əvvəl sizin dediyiniz kimi bir yoldaşla mən tanış oldum. Heç bir savadı yoxdur biznes sahəsində. Belə deyək, ofisi xırda bir ofis. Bu insanla mən ünsiyyət qurduqdan sonra bəlli oldu ki, bu insanın Azərbaycan bazarında 20 milyonluq bir dövriyyəsi vardır və özü həmin dükanda mal satır. Mən gəldim, dostlarıma dedim ki, mən biznesmen deyiləm, mən alverçi olmaq istəyirəm. Çünki həqiqətən maraqlı idi, mən o insanla da ünsiyyət qurdum, sonra dostluq əlaqələrimiz yarandı. Bəzən olur ki, o boşluqlar olur. Məsəl üçün, 2000-ci ilin əvvəlində Çinə getmiş iş adamları, hansı ki, həmin ərəfədə demək ki, çox insanın Çinlə bağlı heç bir təəssüratı yox idi, Çin bazarı uzaq bir bazar idi. Bunlar risk edib, çox az bir vəsaitlə, Çindən mal gətirməklə özlərinə iş qurublar və bugün o iş uğurlu iş hesab etmək olar. Yəni, bu günləri, belə deyək, dövriyyələri var, bu günləri onların bir neçə mağaza şəbəkələri var. Ancaq unutmaq lazım deyil ki, biznes daimi inkişaf sevir. Biznes daimi diqqət sevir. Mən 2014-cü ildə niyə təzədən bu şirkətə qayıtdım, öz şirkətimi başına? Mən gördüm ki, şirkətdə artıq axsamalar mövcuddur. Mən gördüm ki, şirkət artıq üzü aşağı doğru gedir və fikirləşdim ki, mən əziyyətlə qurduğum bir şirkəti, belə, bu mənim 2 il ərzində həqiqətən əziyyət və belə deyək də, sıfırdan yaratdığım bir şirkətdir. Biraz düzgün səslənməyəcək, bu mənim balamdır. Və bunu mən yadlara vermişəm və bu yadlar bu şirkəti parçalayırlar. Bu tərzdə yanaşaraq mən şirkətin başına gəldim. O insanlar da bu işlərini sevərək gördüklərinə görə uğur qazanırlar. Bir də o bazarda olan boşluqlardan istifadə edir. Ancaq əgər yaxın 10 ildə həmin insanlar öz bizneslərində yeniliklər etməsələr, həmin insanlar hələ də ki, piştaxta arxasında mal satmaqda davam eləsələr, mən düşünürəm ki, onların biznesində istədi, istəmədi uğursuzluqları olacaqdır. Adi bir nüansı deyim ki, Çindən Azərbaycana gələn iş adamlarıyla biz görüşürük, bir də həmin o Çinli iş adamları bizdən qat-qat böyük şirkətlərlə, qat-qat sizin dediyiniz kimi belə alverçilərlə, böyük alverçilərlə görüşürlər ki, onların illik dövriyyəsi və digər nüanslarda bizi çox-çox üstələyirlər. Ancaq həmin Çinli iş adamları, Çinli fabriklər bizimlə iş görməkdə maraqlıdır. Burada faktorlar nədir? Birincisi, onlar gəlirlər, görürlər ki, onların qarşısında öz dillərində danışan bir şəxs əyləşibdir. İkinci, onlar bizim biznesimizi analiz edən zaman görürlər ki, hansı mərhələdən hansı mərhələyə gəlib çıxmışıq. Onlar analiz edirlər ki, bugün biznes böyüdükcə bizim şirkətimiz necə böyüyübdür. Kadrlarımıza verdiyimiz qiymət. Bunlar hamısı nəzərə alan zaman görürlər ki, və güvən verə bilirik. Bugün bəlkə də Azərbaycan bazarında öz sözümüzü tam deyə bilməsək də, bizim atdığımız addımlar, Çində olan partnyorlarımızın verdiyi güvən, verdikləri referanslar onlara da köməklik edir ki, bizimlə əlaqələr qursunlar və biznesi bizimlə burada görsünlər. Bir neçə şirkət bizim şirkətə Azərbaycanda nümayəndəliyi verib ki, bizim işimiz yalnız onların buradakı biznesinə belə deyək, nəzarət eləməkdir. Onlar digər insanlarla iş görürlər, bizim funksiyamız ondan ibarətdir ki, gedib ayda və yaxud da ki, 2 aydan bir o biznesləri kontrol eləməkdir. Çünki onlar burada
belə deyək, sizin dediyiniz o alverçilərlə yox, normal şirkət, normal ofisi olan, kadrları olan insanlarla biznes qurmaqda daha önəmli hesab edirlər. İndi alverçi olmaq fikrindən daşındınız, yoxsa davam edir? Alverçi, bugün üçün alverçi olmaq istəyərəm, amma alverçiliklə yanaşı dediyim kimi həm bu sahədə təhsilimi gələcəkdə artırmaq, biliklərimi artırmaq istəyirəm və iş adamı olaraq fəaliyyətini davam etdirmək istəyirəm. Çünki biznes elə bir sahədir ki, hər zaman yeniliklər, hər zaman bir yenilənmə olur. İnovasiyaları sevir, biznes inovasiyaları, kreativliyi sevir. Mən komandamıza hər zaman deyirəm ki, mənim inovasiyam və kreativliyim o qədər deyil. Əgər bugün inovasiya və kreativlikdə üstünlüyümüz olsaydı, bizə də maraqlı deyil ki, tikinti materialları sataq. Bəzən eşidirik ki, hər hansı bir start-up və yaxud da ki, hər hansı bir icad, xüsusən də elektronika sahəsində, burada deməli, atılmış bir addım bizim bir ildə qazandığımızı bir start-updan əldə edən insanlar var. Bunlara paxıllıq eləmirik, sadəcə o bizim zəifliyimizdir ki, boşluqlarımız var. Ona görə komandamıza insanları cəlb edən zaman onların kreativliyini ilk öncə yoxlayırıq ki, maksimum kreativ insanlar götürək işə, inovasiyalardan, müasir inovasiyalarla ayaqlaşa bilən insanları işə götürək. Və dediyim kimi, bizim gördüyümüz ənənəvi ticarətdir. Yəni, ənənəvi ticarət nədir? Al-sat. Digərləri start-uplardır, filan, bunlar modern iqtisadiyyat adlanır ki, o sahələ məşğul olan dostlarımız da var. Allah onlara da kömək olsun bizim də ənənəvi biznesimizə. Son olaraq bir sual maraqlıdır. Hansı ki, universitetlərdə, təhsil ocaqlarında bizneslə bağlı fakültələr var. Bax, sizcə bir bizneslə məşğul olan biri kimi o nəzəriyyə həqiqətən, məsələn, universitet tələbələrinə, təhsil alanlara işə yarayırmı bu, yoxsa mütləq şəkildə təcrübə lazımdır? Mütləq şəkildə təcrübə lazımdır və nəzərə alsaq ki, biz dünyanın top universitetləri, hər bir universitetin özünün istehsal sahələri vardır, özünün praktikanı keçəcək müəssisələri vardır. Təkcə, məsəl üçün, mənim təhsil aldığım universitetə baxsaq, dünyanın top 19-cu universiteti seçildi, Çinin isə bir nömrəli universitetidir. Bu universiteti lider eləyən cəhət odur ki, bunun kampusunun içərisində həm iqtisadiyyat, həm kompüter mühəndisliyi və bütün sahələr üzrə praktik cəhətdən hər bir şeyi bunlar tətbiq edəmək bacarıqları var. Təəssüf ki, Azərbaycanda bu günləri bu sahədə böyük problem var. Burada tək universitetin yox, burada eyni zamanda iş adamlarının da bu məsələdə ciddi addımlar atması lazımdır. Bizim şirkət, mən hər il çalışıram ki, son kurs tələbələrini dəvət edəyim şirkətimizə. Onlarla, onların burada belə deyək, praktika keçməsində köməklik edeyim. Çünki bu biznes elə bir şeydir ki, biznes təhsili alan gənclər təhsil və biznes paralel şəkildə getməlidir. Buna praktik cəhətdən bunlar qarşı-qarşı gətirməlidirlər. Mən bir şey qeyd edim ki, məsələn, mən təhsilim aldığım müddətdə iş həyatına başladığıma görə dərsi oxuyan zaman mənə artıq hər bir şey aydın idi. Məsələn, müəllim dəniz daşınmalarla danışan zaman mən bunu artıq praktikada Çinin istənilən bir portundan Azərbaycana məhsul ixal eləmişdik. O sənədləşmə işindən tutmuş, bütün son Azərbaycan gömrüyünə qədər məhsulun çatdırılmasından bağlı bütün nüansları bildiyimə görə mən artıq nəzəriyyəni keçən zaman praktika ilə paralel artıq bir təcrübə var idi. Bəzən müəllimə müdaxilə edirdim ki, məsələn, Azərbaycan dənizə çıxışı olmayan bir ölkədir. Hətta müəllimlərə təəccüblü gəlirdi ki, dənizə çıxışı olmayan ölkənin, yəni dəniz dənizlə birbaşa əlaqəsi yoxdur. Siz məhsulu Çindən Azərbaycana necə idxalı, hansı vasitələrlə?
Mən onu praktik cəhətdən izah edirdim. Azərbaycana ümumiyyətlə iki yol bu günləri önəmlidir. Biri İran üzərindən, digəri isə Gürcüstan Poti limanındandır. Və orada hansı sənədləşmə gedir, proses necə gedir? Bu artıq mənim üçün çox aydın idi. Məsələn, dəniz daşınmazlığını sırf işim olduğuna görə, o zaman hətta magistratura təhsilimə başlayan zaman mənə müəllim dəvət, professor dəvət elədi ki, gəl bu sahədə sənin praktikan var, bu sahədə elmi iş götür, mən də sizə köməkli eləyəcəm. Bugün Azərbaycanda mən düşünürəm ki, Azərbaycan universitetlərində də belə olmalıdır. Tələbələrin özü də cəhd eləməlidir, yəni nəzəriyyə ilə bu iş yekunlaşmayacaqdır. Bir tələbəmiz var idi, Azərbaycanda MBA, deməyəcəm hansı universitetin MBA məzunu idi. Mən o insanı dəvət elədim və o, təbii ki, MBA proqramını bitirən bir gənc bütün İncoterm terimlər deyirlər, biznes terimləridir. Bunları əzbərdən bilməlidir və bilməli deyəndə bunlar MBA-nin əlifbasıdır. Mən o zaman kontraktları qoydum qabağına, bunlar SIF var orada, FOB alınmaları var. Bu tələbə baxdı, belə, yox müəllim, mən bunları bilmirəm filan. Sözün düzü mənim üçün biraz həm təəccüblü oldu, həm də biraz ürək ağrısı ilə ki, mənim ixtisasım tamam fərqli olsa da, mən işdən dolayı bu terimləri öyrənmişəm, bu terimləri təcrübə əsasında və sonradan təbii ki, kitablara müraciət edib nəzəri hissəsini öyrənmişəm. Amma bu şagirdlərimizə universitetdə verilən təhsildə artıq bunları MBA proqramının içində öyrədilibdir. Sadəcə bunlar cəhd edib özləri, əlavə məlumat almayıblar, cəhd edib bunlar nə deməkdir öyrənməyiblər və gəlib sizdən bəzən iş təklifi istəyəndə, deyəndə ki, təcrübə varmı? Düzdür, biz 10 illik, 5 illik bir təcrübə istəmirik. Amma dediyim kimi, bu MBA-nin bir əlifbasını bilməyən insana şirkətdə hər hansı bir işi verdiyin zaman o şirkətin də maraqlarına ziddir və şirkəti uçuruma apara bilər. Ona görə düşünürəm ki, bu günləri Azərbaycan universitetləri iş adamlarla sıx əlaqədə olmalı. Bizim üçün, məsəl üçün, dəvət olunarsa, hər zaman gedib universitetlərdə öz təcrübəmizi bölüşməyə hazırıq. Mən əminəm ki, bizim kimi düşünən də yetərli qədər Azərbaycanda iş adamı vardır. Bugünkü müsahibə üçün, maraqlı müsahibə üçün təşəkkür edirəm. Sizə işlərinizə uğurlar arz edirəm. Sağ olun, minnətdaram.